Kıbran kafesi. Soyuk adama ayak taraftan gelir. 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 Soyuk adama taraftan gelir. Soyuk adama ayak taraftan gelir. Ay soyuk adama ayak taraftan gelir. Soyuk adama ayak taraftan gelir. Bu kar hatırımda böyle kalıbdı. Maşallah adı her tas salıbdı. Adı maşallah her yana ses salıbdı. O da institutta təhsil alıbdı. O incə sənətdə təhsil alıbdı. Gördüm dedim bizim ocaqdan gəlir. Gördüm dedim bizim ocaqdan gəlir. Dedim bizim ocaq tərəfdən gəlir. Dedim bizim ocaq tərəfdən gəlir. Bu kar hamımızla mehriban idi. Hamı bilir nə cür nə qəzəl xan idi. Ondan əlavə yaxşı insan idi. Hələ də rəhməti haq tərəfdən gəlir. Hələ də rəhməti haq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Heç kim onu vüqar kimi bilməz. Heç kim o vüqar kimi bilməz heç bax. Vüqar getdi bir daha gəlməz heç bax. Vüqar kimi şairlər ölməz heç bax. Bu söz mənə uzaq tərəfdən gəlir. Bu söz mənə uzaq tərəfdən gəlir. Başı çıxardı cəvahirdən, ləlidən. Onu belə tanımışdım əvvəlidən. Hərdən axşam görürdüm hökməlidən. Biləcəriyə qabaq tərəfdən gəlir. Biləcəriyə qabaq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Vüqarın meyxanada balı doşabı var. Vüqarın meyxanada balı doşabı var. O bir şairdir, onun öz hesabı var. Özünə məxsus olan ayrı hesabı var. İndi qərib xəyal adlı kitabı var. Onu da bilir soraq tərəfdən gəlir. O başqa bir soraq tərəfdən gəlir. O başqa bir soraq tərəfdən gəlir. Mən haq deyən adamları susturum. Bizə vüqarın səsinə qulaq asdırın. Vəsiyyətiydi məni kənddə basdırın. Vəsiyyətiydi məni kənddə basdırın. Külək ökməliyə dağ tərəfdən gəlir. Külək ökməliyə dağ tərəfdən gəlir. Sənin səsin qoçaq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Zavr vüqar tamam başqa vüqardı. Həcəm dilim gəlmir deyim vüqar çun vardı. Rəhmətlik Füzuli oxuyardı. Təbi də həmən bulaq tərəfdən gəlir. Təbi də həmən bulaq tərəfdən gəlir. Sənə soyuq ayaq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Soyuq adama ayaq tərəfdən gəlir. Deyirəm, ondan bundan dediniz, öz üzünkülər haradadır? Deyirəm, sağ ol Zahar, sən mən ilk öncə üzr istəyirəm dostlarımdan, çox sağ ol Zahar, yəni bunu yaratdığına görə çox sağ ol, bax dünyadan gedən meyxadiyənləri, ne bilmirik, biz öləndən sonra bilmirik, gələcəyinə elə bir aparıcı olacaq sənə kimi, bu şairləri yad eləsin. Nə bilim, valla deyirəm. İnanın, inanın. Allah sənə saxlasın, Allah sənə kömək olsun. Sağ ol, gəl bura qardaş.